Talebeler salam. Bugün politoloji fenninden demokratiya ve mülki cemiyet meselesini öğreneceğiz. Bu problemi aşağıdaki plan esasında öğrenmeye çalışacağız. Birincisi, demokratiya anlayışı, mütefekkirler demokratiya hakkında. İkinci, demokratiya dövlət forması, siyasi rejim, ümumi beşer değer kimi. Üçüncüsü, demokratiyanın tarixi formaları və əlamətləri, nəhayət dördüncüsü, qədim dünyada, orta əsrlərdə və yeni dövrdə mülki cəmiyyət məsələsi. Ümumiyyətlə, demokratiya anlayışı bəşəriyyətə 2500 ildən artıq bir dövrdə məlumdur. İlk dəfə demokratiya terminini Yunan mütəfəkkiri Fukidi işlətmişdir. Adından göründüyü demokratiya, demək Yunan sözü olub demos xalq, kratos isə hakimiyyət mənasını daşıyır. Mütəfəkkirlərin demokratiya haqqında müxtəlif baxışları olmuşdur. Məsələn, 5-ci əsr Yunan tarixçisi Herodot hesab edirdi ki, demokratiya bərabərliyə əsaslanan dövlətdir. Orta əsr fransız mütəfəkkiri Thomas Hobbes isə hesab edirdi ki, demokratiya elə bir dövlət forması ki, orada bütün hakimiyyət xalqa məxsus olur. Digər fransız mütəfəkkiri Charles Montesquieu isə qeyd edirdi ki, əgər hakimiyyət xalqa məxsusdursa, deməli bu demokratiyadır. Müasir siyasət elmində demokratiyanı üç mənada izah etməyə çalışırlar. Birincisi, dövlət forması kimi, ikincisi, siyasi rejim kimi, üçüncüsü, zorakılığa, ədalətsizliyə qarşı mübarizə aparan ümumbəşəri dəyər kimi. Dövlət forması kimi demokratiyanın iki idarəçilik üsulu məlumdur. Parlament idarəçiliyi və prezident idarəçiliyi. Parlament idarəçiliyində bütün hakimiyyət parlamentə, yəni qanunverici hakimiyyətə məxsus olur. Hökumət parlament qarşısında hesabat verir. Azərbaycanın 23 aylıq fəaliyyətdə olan Xalq Cümhuriyyəti dövründə parlament idarə üsulu olmuşdur. Hazırda Almaniyada, Gürcüstanda, 2016-cı il dövlət çevrilişinə qədərki dövrdə Türkiyədə parlament idarəçiliyi olmuşdur. Və hazırda dünyada bu idarəçilik forması geniş yayılmışdır. Prezident idarəçiliyi isə hazırda Amerika Birləşmiş Ştatlarında, Rusiya Federasiyasında və Azərbaycanda mövcuddur. Prezident idarəçiliyi parlament idarəçiliyinlə onunla fərqlənir ki, prezident qeyri-məhdud səlahiyyətlərə malik olur. Belə ki, o, ölkə silahlı qüvvələrin ali baş komandanı hesab edilir, parlamenti buraxa bilir, hökuməti yenidən təşkil edə bilir, nazirlərin təyinatını verə bilir, bir sözlə qeyri-məhdud səlahiyyətlərə malik olur. Demokratiyanı həmçinin siyasi rejim formasında da izah edirlər. Totalitar, avtoritar rejimdən fərqli olaraq demokratik rejimlər aşağıdakı cəhətlərə əsaslanır. Birincisi, azad seçkilərin olması, hakimiyyətin seçkidən yaranması, xalq, vətəndaşların hüquq və azadlıqlarının tam təmin edilməsi. Eyni zamanda demokratiyanı zorakılığa, özbaşınalığa, ədalətsizliyə qarşı mübarizə aparan ümumi bəşər dəyər kimi də izah edirdilər. Doğrudan da demokratiya cəmi həyatın bütün sahələrində sosial ədalətin möhkəmlənməsinə, qanunun aliliyinə və digər mənfi cəhətlərə qarşı mübarizədə öz sözünü deyən ümumi bəşər dəyərdir. Demokratiya haqqında deyilənləri ümumiləşdirərək belə bir nəticəyə gəlmək olar ki, demokratiya həm dövlət forması, həm siyasi rejim, həm də ümumi bəşər dəyər olmaq etibarilə ümumiyyətlə dünyanın ən böyük demokratik nailiyyətidir ki, hazırda xalqlar bu demokratik dəyərlərdən istifadə edirlər. Tarixən demək, demokratiyanın iki forması mövcud olmuşdur. Birbaşa demokratiya və nümayəndəli demokratiya. Birbaşa demokratiya adətən referendumlarda,
qədim dünyada plebisitlərdə, xalq yığıncaqlarının keçirilməsində özünü göstərir. Məsələn, qədim Yunanıstanda, Romada xalq yığıncaqlarında, xalq tribunlarında mühüm qanunlar qəbul edilirdi. Bu demokratiyanın bir nümunəsi idi. Nümayəndəli demokratiya isə müasir dövrdə özünü göstərir. Məsələn, xalq etibar etdiyi, istədiyi şəxsə səs verir, onu parlamentə seçir və qanunverici orqanda öz səlahiyyətli nümayəndəsi vasitəsilə birbaşa iştirak edir. Demokratiya öz inkişafında müəyyən mərhələlərdən keçmişdir. Məsələn, ibtidai demokratiya, hərbi demokratiya, antik demokratiya, orta əsr feodal demokratiyası, sovet demokratiyası, burjuva demokratiyası. Adından göründüyü kimi ibtidai demokratiya ibtidai icmai cəmiyyətində olmuşdur. Burada demokratiyanın ilkin gücərtiləri özünü göstərir. Məsələn, icma üzvlərinin ümumi yığıncağı, ağsaqqalların ümumi toplantısı, burada konsensus əsasında müəyyən qərarlar qəbul edilirdi. Hakimiyyətin bölünməsi də özünü göstərirdi. Lakin cəmiyyət inkişaf etdikcə, əmlak bərabərsizliyi xüsusi mülkiyyət yarandığı zaman hərbi demokratiya meydana gəlir. Artıq, demək, hakimiyyət hərbi drujinaların əlinə keçir. Demokratiya onlar üçün, xalqı idarə etmək üçün bir alətə çevrilir. Demokratiyanın bir forması da antik demokratiyadır. Antik demokratiyada mahiyyət itibarilə hərbi demokratiya kimi yuxarıların mənafeyini müdafiə edir. Xalqı itaətdə saxlamaq üçün bir vasitə kimi hesab edilir. Antik demokratiya misal olaraq qədim Yunanıstandakı Afina Respublikasını göstərmək olar. Afina Respublikasının ilk arxontu salon olmuşdur. O, islahat keçirərək insanların siyasi hüquqlardan istifadəçisi üçün əmlak senzi deməyə qoymuşdur. Bununla o, cəmiyyətdə bərabərsizliyi qanunləşdirmişdir. Ümumiyyətlə, qədim Yunanıstanda qarşıq nikaha malik olanlar, qullar, demək, seçişdən kənarda qalırdılar. Salon qədim Yunan cəmiyyəti, antik Yunan cəmiyyətinin 4 təbəqəyə bölürdü. Arxontlar, ikincisi məmur və hakimlər, üçüncüsü dördüncülər, dördüncüsü fetlər. Fetlər heç bir vəzifə tuta bilməzdilər. Amma antik Yunan demokratiyası özünü onda göstərir ki, mühüm qanunlar xalq yığıncaqları vasitəsilə qəbul edilir. Biz antik demokratiyadan danışarkən qədim Romadakı demokratiya məsələsinə də toxunsaq yerinə düşərdi. Məsələn, qədim Yunanıstanda Valeri, Qarsi belə bir qanun qəbul etmişdi ki, xalq yığıncaqlarında, xalq tribunlarında qəbul edilmiş qanunlar dövlət qanunlarına bərabər olmalıdır. Bu, demokratiyanın bir nümunəsidir. Lakin orada da əsas hakimiyyət konsula, senata məxsus idi və hakimiyyətin aşağı pilləsində isə yalnız xalq tribunları, xalq yığıncaqları demək yeri tuturdu. Demokratiyanın bir tarixi forması da feodal demokratiyası olmuşdur. Feodal demokratiyası da antik demokratiya kimi mahiyyət etibarilə yuxarı təbəqələrin xalqı idarə etmək üçün bir vasitə hesab vasitəsidir. Feodal demokratiyasına misal olaraq orta əsrlərdə İtaliyada Venesiya, Florensiya, Rusiyada Novqorod kimi respublikaları göstərmək olar. Məsələn, Novqorod Respublikasında ölkəni məmurlar, zadəcanlardan ibarət boyarlar şurası idarə edirdi. Onlar posadniki, meri seçirdilər, təhkimli olan insanlar seçkidən kənarda qalırdılar. Göründüyü kimi burada da demokratiya yuxarı təbəqəni xalqı itaətdə saxlamaq üçün bir vasitə idi. Demokratiyanın mühüm tarixi formalarından biri də 70 illik Sovet cəmiyyətində mövcud olmuş, elan edilmiş, lakin kağıt üzərində qalmış Sovet demokratiyası idi. Məlum məsələdir ki, partiyanın hökmran olduğu, totalitar rejim mövcud olduğu şəraitdə demokratiyadan danışmaq
qeyri mümkün idi. Lakin demokratiyanın formal olaraq bəzi əlamətləri özünü göstərir. Mən adi bir misal çəkim. Məsələn, sağcını, çobanı parlamentdə deputat seçirdilər. Onun isə bu parlament quruculuğunda fəaliyyət göstərməyə səviyyəsi çatmırdı. Digər ziyalı insanların fəaliyyətinə uyğun hərəkət etməyə onlar məcbur olurdu. Demokratiyanın ən mühüm formalarından, ən demokratik dəyərlərə sövkənən formalarından biri müasir burja demokratiyasıdır. Müasir burja demokratiyasında demək, azad seçkilər olur, hakimiyyət seçkidən yaranır, vətəndaşların hüquq və azadlıqları tam təmin edilir, xalq hakimiyyətin mənbəyi rolunda çıxış edir, qanunun aliliyi, hakimiyyət bölgüsü, konstitusiya nəzarəti, qərarların çoxluq tərəfindən qəbul edilməsində bu özünü göstərir. Avropanın sosial xartiyasında demokratiyanın bir sıra dayaq nöqtələri, başqa sözlə desək, əlamətləri qeyd edilmişdir. Bunlar mahiyyət etibarilə, demək, burja demokratiyasında olan əlamətlərə bənziyir. Bunlar aşağıdakılardır. Qanunun aliliyi, hakimiyyət bölgüsü, konstitusiya nəzarətinin olması, azad seçkilərin keçirilməsi, hakimiyyətin seçkidən yaranması, vətəndaşların hüquq və azadlıqların tam təmin edilməsi, qərarların çoxluq tərəfindən qəbul edilməsi və s. İndi isə biz, uşaqlar, mülkü cəmiyyət məsələsinə toxunaq. Politologiyanın mühüm tədqiqat obyektlərindən biri mülkü cəmiyyətdir. Qədim siyasi nəzəriyyələrdə mülkü cəmiyyət uzun müddət dövlətlə eyniləşdirilmişdir. Məsələn, qədim Yunanıstanda insanların bütün ictimai həyatı polis həyatı, yəni dövlət həyatı kimi başa düşülür. Qədim Yunan filosofu Platon Dövlət adlı əsərində mülkü cəmiyyəti izah edərkən, o, dövlət tərkibində insanları maddi tələbatları baxımından izah etməyə çalışır, dövlətlə mülkü cəmiyyəti eyniləşdirirdi. Digər Yunan filosofu Aristotel isə Siyasət adlı əsərində mülkü cəmiyyət barədə danışarkən ailəni, kəndi dövlətdən demək, ayırırdı. Digər politoloq Nikola Machiavelli də dövlətlə mülkü cəmiyyətinin eyniləşdirilməsinin əleyhinə çıxır. O qeyd edir ki, dövlət siyasi sahə sferaya, cəmiyyət isə mülki sferaya aiddir. Bunları eyniləşdirmək olmaz. Göründüyü kimi qədim dünyada mülki cəmiyyət dövlət məsələsinin izahında müxtəlif mübahisələr vardı. Mövcud olmuşdu uzun müddət. Bu mübahisələrə 17-ci əsrdə Grotskinin, Thomas Hobbes'un əsərləri ilə son qoyulmuşdu. Onlar öz əsərlərində mülki cəmiyyət və dövləti ayrıca izah edən təlimlər işləyib hazırlamışdılar. Həmin təlimlərdə mülki cəmiyyət ayrıca izah edilməyə başlayırdı. Məsələn, onların təlimləri 18-ci əsr fransız maarifçisi Jean-Jacques Rousseau'nun, sonra Charles Montesquieu'nin əsərlərində daha da inkişaf etdirilmişdir. Məsələn, Charles Montesquieu'nin Qanunların Ruhu adlı əsərində qeyd edilirdi ki, mülkü cəmiyyət tarixi inkişafın məhsuludur və cəmiyyətin təbialıdır. Mülkü cəmiyyət insanların bir-birinə düşmən olduğu cəmiyyətdir. Buna görə də insanlar bu düşmənçiliyə son qoymaq üçün dövlətliyi yaradırlar. Daha sonra qeyd edir ki, siyasi qanunlar dövlətə, mülkü qanunlar isə cəmiyyətə aiddir. Və əlavə edərək qeyd edir ki, siyasi qanunlar insanların hüquq və azadlıqlarını müdafiə edir. 19-cu əsr klasik Alman fəlsəfəsinin nümayəndəsi Hegel, hüquqşünaslığın metafizik əsasları adlı əsərində mülkü cəmiyyətə toxunarkən insanları maddi tələbatlar sferasına, dövləti isə ayrıca siyasi həyat sferasına bölməyi
vacib hesab edir. O göstərir ki, mülkü cəmiyyətin olması üçün başlıca şərt mülkiyyətin olmasıdır. O qeyd edir ki, vətəndaşın azad olması üçün o mülkiyyətə sahib olmalıdır. Və qeyd edir ki, mülkü cəmiyyət dövlətdən sonra yaranmışdır. Göründüyü kimi, mülkü cəmiyyət haqqında təlimlər işlənib hazırlansa da, lakin belə qeyd edə bilərik ki, mülkü cəmiyyət haqqında əsl elmi nəzəriyyə müasir politologiya elminə məxsusdur. Məsələn, müasir İsveç politologu Ziegler qeyd edir ki, həyatda mülkü cəmiyyətin və dövlətin olması zəruridir və onlar arasında sırf qarşılıqlı əlaqə olmalıdır. Digər politolog Gramsci isə qeyd edir ki, şərqdə dövlət hər şeydir, mülkü cəmiyyət isə erkəndir. Qərbdə isə mülkü cəmiyyət və dövlət arasında qarşılıqlı bir nizam var. Beləliklə, bu deyilənləri ümumiləşdirərək belə bir nəticəyə gəlmək olar ki, mülkü cəmiyyət dövlətdən əvvəl meydana gəlmişdir. İkincisi, demokratik rejimlərin olduğu şəraitdə, demək, mülkü cəmiyyətlə dövlət arasında sıx qarşılıqlı əlaqələr vardır. Lakin totalitar, avtoritar rejimin olduğu şəraitdə isə mülkü cəmiyyət dövlətə tabi olur. Mülkü cəmiyyətin əsas məqsədi insanların sərbəst fəaliyyəti üçün şərait yaratmaqdan ibarətdir. Bunun üçün isə iki şərtin olması vacibdir. Birincisi, azad şəxsiyyətin olması, ikincisi isə onun mülkiyyətə sahib olması. Ümumiyyətlə, siyasi rejimlərin sabit fəaliyyəti üçün mülkü cəmiyyətin olması zəruridir. Dərsimiz bu qədər. Sağ olun.